20-30 min limon var idi. Onun miqdarını 96 kvadrat metrdir. Faşistlər bilə bilə yazdı. Tək mal deyil. İçəridə remontuma pul vermişəm. Nə qədər malım var onun puludur. Mən oradan bankları ödəyirəm, bankların puludur. Hesablasan gəlir 50-60 minə, 100 minə çıxır. Tək mal deyil axı. Mən oradan 4 dənə bank ödəyirəm, evimin kirəsini pulunu ödəyirəm. Hamısı oradan. İşimiz yandı, borç xərclər. Hər şeyimiz yandı, kül oldu. Arendasını gəlir vaxtında alır. Alver oldu, olmadı. Gəlib arendasını alır qardaşım. Ona dəxili yoxdur da. Yəni mən bu gün işlədim, işləmədim. Vaxt olur ki, mən aylarla burada 1 manat xeyir götürmürəm, amma 1500-2000 arendanı vaxtında verirəm. Mən orası da var. Əsas səbəblərdən biri də odur. Bugünkü günü də heç bir şərait yaranmayıbdı bu bazarda. Yaratmayıbdı ki. Darısqallıq. Pajani fəvqaladan üstə yığılıb. Bu fəvqalada Pajani maşın girə bilmirdi içəri. Bir dənə yola gəlib baxma. Hərədən 50 manat, 100 manat alır, bıraxır bura, get dur. Sahibkar boyun qaçırdacaq. Yəni bunu biz hamımız gözəl bildik ki, sahibkar bizə dəyən ziyandan boynunu qaçırdacaq. Bazarda əgər elektrik malları satılırsa, yanan materiya satılırsa, buranın fövqəladə halları da olmalı idi. Yağın söndürəni də işləməli idi. Ən azından akranı var, burada mühafizə polisi var. Ən azından yağın vaxtı onlar da hansısa bir şey göstərməlidirlər, irəli getməlidir. Eləməyiblər. Qəsdən, elə bir qəsdən yandırdılar. Çıl olur elə. Ana bolsu ilə o şey olar, ha? Yox, bu anamları. Ayıb, bu anamları. Retel usta gələcək, ha?